Salam, çox hörmətli Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Bu mənim sizə üçüncü video müraciətimdir. Bilmirəm, bu video müraciətlərin sizə hansı gəlib çatır, hansı çatmır, yəqin ki, çatar. Mən Abdullayev Seymur Orçanoğlu, 1992-ci ildə Gəncə şəhərində anadolmuşam. Özümün üçüncü qrupa fiziki məhdudiyyətim var. 110 manat pensiya alıram. 110 manatdan başqa heç bir şeyim yoxdur. Nə evim var, nə işim var, nə hər hansı bir imtiyazım var. 110 manatdan da dolanmaq mümkün deyil. Həqiqətən də əlini haratırsan, yəni pul üstündən hər şeyin, hər dolanduğunu görürsən. Müraciət eləmişəm bizim Gəncə şəhərində Çəpəz rayonuna qeydiyyata baxan bələdiyyə torpaq verilməsi üçün. Açıq deyim, növbəyə qoyublar 5337-ci adam. 27 yaşım var, mən 5337-ci adam olaraq havağa mən torpaq alacağım, havağa mən ev tikiləcəm, havağa ailə quracağım deyə bilmərəm. Çünki bu 110 manatla da onların heç birini eləmək mümkün deyil. Azərbaycan Respublikasının qanununda belə bir maddə qoymuşuz ki, 50% əlillərdə, 3-cü qrup əlillərdə işləyə bilər. Amma harada işləməyi məlum deyil. Yəni, belə deyim, özüm asan xidmətin könüllüsü olmuşam, birinci dərəcə sertifikatım var. Avropa oyunlarının könüllüsü olmuşam, təşəkkürnaməsi var, təşəkkürnaməm var. Orada həm sizin, həm Mehriban xanımın imzası qolu var, pensat var. Bir kitab müəllifiyəm, şeir yazmaq qabiliyyətim var. Ən azından, belə deyim, gedib ağaç daşıya bilməsəm də, daş daşıya bilməsəm də, oturaq işlərlə işləyə bilərəm. Sizdən çox xahiş edirəm ki, çox-çox xahiş edirəm ki, bunlarla bağlı bir tədbir görəsiniz. Mənim müraciətimə baxasınız. Dedim kimə müraciət edeyim, necə müraciət edeyim ki, həqiqətən də bir işıqlı günə çıxım. Azərbaycanımız çiçəklənir, biz də bununla fəxr edirik. Çiçəklənən Azərbaycanımızda, amma mən də istəyirəm ki, o çiçəklənən çiçəklənən mənə də bir pay düşsün. Yəni, mənim də işim olsun, evim olsun, ailəm olsun. Amma 110 manatla ailəyə baxmaq mümkün deyil, hər kimə anda mümkün deyil, yəqin ki, bilirsiniz. İstəmirəm ki, məsələn, möhtac şəkildə yaşayam, istəyirəm evim olsun, ən azından torpağım olsun. Mən bu müraciətimdə istəmərəm ki, kimsə mənə yazığı gələcək bir formada baxsın. Sadəcə olaraq, bax, ayaqlarda problem var, ayaqlarımın plaskastopiya xəstəliyi var, altı düzdür. Ciddi həkimə müraciət elədi. Həkim dedi ki, yoluna qoymaq olar, damarlarımda da problem, yoluna qoymaq olar, amma külli miqdarda vəsait lazımdır. O vəsaitə görə mən heç bir seansı əldə edə bilmirəm, görə bilmirəm. Eşi gözümün problemi var, gözlərimdə zəiflik var. Həkim müayinəsindən ehtiyacım var. Necə deyərlər? Yəni, sizi danışıb çox yormaq istəmirəm sadəcə olaraq. Və belə deyim ki, Azərbaycanımızda yaşamaq istəyirəm. Azərbaycanımızda yaşamaq istəyirəm. İstəyirəm ki, belə deyim, bir nəzər göstərəsiniz, bir yol göstərəsiniz. Bir nətər izahirin bəzən fikirlər qarışır, ifadə edə bilmirəm. O da danışdığım sözün məsuliyyətindən və həyəcanından irəli gəlir. Üzr istəyirəm, ona görə hər birinizdən yormaq istəmirəm sizi. Bütün məni dinləyənləri də yormaq istəmirəm. Sadəcə olaraq sizdən kömək istəyirəm. Azərbaycan xalqının, dövlət mənsublarından, belə deyim, deputatlarımızdan, məsul şəxslər, məsul vəzifədə oturan şəxslərdən, yəni bu əlillərlə bağlı kim məşğul olursa, kim iş vermək qabiliyyətində varsa onlara müraciət edirəm. Ən azından oturaq işlərdə işləyə bilərəm, qeydiyyatda oturub işləyə bilərəm, qeydiyyat aparmaqda. Asanda dediyim kimi birinci dərəcə sertifikatım var. Asan rəhbərinə müraciət edirəm. Gəncə Asandan maraqlana bilərsiniz. Orada çox gözəl, yəni insanlarla münasibət qurdum. Vətəndaşlara çox gözəl xidmət elədim. Çox istəyirəm ən azından Asana yenə əvvəlki kimi oturaq işdə işləmək. Bilmirəm, necə ifadə edeyim fikirlərimi sizə, onu da bildirmək istəyirəm ki, yəni işsizlikdən az qalır adam var. Vallahi çıxıb gedə, amma mən çıxıb getmək istəmirəm. Niyə? Ona görə ki, istəyirəm ki, vətənimdə yaşayım, vətənimdə vətəndaşlarımıza xidmət edeyim, ən azından belə deyim də, bəzən əlilləri cəmiyyətə, belə deyim, ikinci dərəcəli insanlar kimi baxırlar. Valla, amma biz əlillər cəmiyyətdə ikinci dərəcəli deyilik. Mən istəmirəm ki, kimsə bu çıxışı dinləyəndən sonra mənə yazıq eləyəsin, əslə. Sadəcə olaraq mən də istəyirəm cəmiyyətə inteqrasiya olam, istəyirəm cəmiyyətdə öz yerimi tutam. Bəzən, məsəl üçün, eşidirsən, boy filan kəsinin balası yazıq əlildir. Əlil olanda nə olar, əlillər insan deyilmi? Əlil yaxşı mənada fərqlənsin. Belə deyim, mən Bakıda Ramana qəsəbəsində Əlillər məktəbində təhsil alan zaman orada Səlim Müslümov gəldi, bizim keçmiş sosial müdafiə nazirimiz gəldi. Dedi ki, çıxışında bildirdi ki, əlil o insandır ki, onun düşüncəsi xəstədir. Əlil o insandır, siz əlil deyilsiniz.
siz əlin olduğunuzu əlinizdə bayraq etməyin, sadəcə olaraq əl olaraq fərqlənin, yaxşı mənada fərqlənin. Amma 110 manatla fərqlənmək mümkün deyil, cənab prezident. 110 manatla necə fərqlənəsən? Bax, özüm bir kitab müəllifiyəm. Nəşrinə pul lazımdır, nəşrinə etməyə pul lazımdır. Qalmışam belə, cəhəvəsdən düşmüşəm, yaza bilmirəm, istəyərəm yazmaq. O mənim gələcəyimdir, o mənim biləyimdir. Hələ bir şeydən həvəs alır, hələ bir yolla özünü sakitləşdirə bilir. Mən də ürəyimin hisslərini şeirlə boşaldıram. Şeirlə boşaldıram, amma istəyirəm ki, yəni o ən azından heç olmasa bir dəfə üzə çıxsın, nəşr olunsun. Məsələn, hər hansısa bir müsabiqədə iştirak etmək üçün, bax, bu yaxınlarda müraciət elədim, DDTM-də müraciət elədim. Yarış keçirildi, sənin ulduzun. Dedilər, 300 manat ver, gəl iştirak elə. O 300 manatın üzərindən mən gedib orada iştirak eləyə bilmədim. Müsabiqə əsasən, belə deyim, müsabiqə əsasən zəka ilə olur, müsabiqə bacarıqla olur, nailiyyətlə olur. Öz nailiyyətimi istədim, göstərəm. O da alınmadı, çünki 300 manat pul istədilər. Yəni, bugünkü gün onu eləyərdim sadəcə olaraq. İşim olsaydı, bilsəydim ki, haradansa qazancım gəlir, haradansa pul qazana biləcəm, mən o 300 manatı verə bilərdim. İşləsəydim, verərdim, amma mən 110 manatı, nətər yığım, o 300 manatı verim, mən dedim, burada iştirak edeyim. Sizi çox danışıb, çox yormaq istəmirəm, sadəcə olaraq istəyirəm. Nəzər eləyəsiniz, Azərbaycan Respublikasında yaşayan, mənə qulaq asan, hər hansısa bir imkanı olan, imkanı olacaq tərzdə yardım eləməyə bacaran insanlara üst tuturam. Kömək eləyin ki, mənim də fərdi yaşayış üçün torpağım olsun, işim olsun, evim olsun. Normal ailə saxlaya bilim, ailə qura bilim, ailəmin üzünə diş baxa bilim, necə deyərlər. Yəni, bəzən bayaqlar dediyim kimi, elə hisslər var ki, onları ifadə eləmək olmur. Yəni, insan aciz qalır. Mənim də ürəyimdə çox istərim var, çox arzularım var. İstəyərəm ki, onlar, yəni, bir çatmamış arzu kimi qalmasın. İstəyərəm, arzularıma ən azından bir adımsa da çata bilim. Heç bir şey istəmirəm sadəcə olaraq, ev bir də iş istəyirəm. Ən azından torpaq sahəsi olmasını istəyirəm ki, yəni o, belə deyim, Azərbaycan Respublikasında yaşayan, hansı ki, əli satan, kömək eləməyi bacaran insanların kömək ilə, ən birinizlə, sizin kömək eləyinizlə bir evlə təmin ola bilər. Yəqin ki, laqeyd qalmazsınız, kömək eləyərsiniz, belə deyim, yenə də sizi çox yormayım, narahat eləməyim. Amma ən azından kömək edin ki, Asanın məlumat mərkəzində girib işləyə bilim bizim Gəncə Asanda. Bax, yeni bir nailiyyətinizi eşitdim, çox sevindim, çox şad oldum. Gəncə şəhərində ikinci bir Asan açılacaq, fəaliyyət göstərəcək. Yəni, ən azından bu birinci Asanda yer yoxdursa, o gələcək tikilən Asanda kömək edin ki, mən işlə təmin ola bilim. Ülvi müəllimə sözüm, rica müraciətim budur, sizə müraciətim budur. Sabir Qozayeva müraciətim budur, kömək eləsin, zəhmət olmasa mən də bir işlə təmin olum. Sağ olun, salamat qalın, Allah sizi var eləsin, Allah hamınızı qorusun. Yəqin ki, kömək edərsiniz. Sağ olun.